Əksər hallarda bulaqlar yerdən qaynayaraq çıxır. İndi isə sizə təqdim edəcəyimiz sujetdə su 980 metr hündürlükdə olan qaya daşlarından süzülərək damcı-damcı yerə tökülür. Bu bir möcüzədir. Söhbət Qazax rayonunun Avey Dövlət Tarix Mədəniyyət Qoruğunun tərkib hissəsi olan Damcılı mağarasından gedir. Azərbaycanın ilk xalq şairi Səməd Vurğun Damcılı bulağını dünyanın 8-ci möcüzəsi hesab edib. Qeyd edək ki, bugünə dək mənbəyə məlum olmayan hündür daş qayaların arasından suyun gəlməsi hələ də sirr olaraq qalmaqdadır. Qeyd edək ki, Azərbaycanın ilk xalq şairi Səməd Vurğun Damcılı bulağını dünyanın 8-ci möcüzəsi adlandırmışdır. Buna əsas səbəb isə qeyd edək ki, 980 metr hündürlüyündə olan daş qayalar arasından damcı-damcı suyun süzülüb gəlməsidir. Ruslar ümumiyyətlə buraya cəlb edən birinci növbədə damcılığının bax belə formada süzülməsidir, damcılı bulağının. Damcılı bulağını bu Avey dağının 980 metr hündürlüyündən süzülə-süzülə gələn bulaq suyudur. Bu bulaqdan gələn turistlərimiz, eyni zamanda yerli daş sakinləri istifadə edirlər. Bu damcılığının, bu bulağın suyunun süzülməsi, mən belə deyərdim ki, yəni mənbəyə bilinməyən bir bulaq suyudur. Xatırladaq ki, Avey Dövlət Tarix Mədəniyyət Qoruğu 1989-cu ildə yaradılıb. Hazırda qoruğun 3 filialı fəaliyyət göstərir. Hazırda əsasən tarixi abidələr məskəni olan Əskipara filialı bugün işğal altında olduğu üçün orada olan tarixi abidələrimizi ziyarət etmək və qorumaq mümkün deyil. Avey Dövlət Tarix Mədəniyyət Qoruğu 1989-cu ildə yaradılıb. Qoruğun 3 filialı var, Damcılı, Göyəzən, Yuxarı Əskipara filialı. Qoruğun Yuxarı Əskipara filialı demək olar ki, kənd bütöv tarixi abidələr məskənidir, amma çox təəssüf ki, bugün işğal altındadır və oradakı abidələrimizdən məlumatımız yoxdur. Qoruğun Göyəzən filialının 30 hektar ərazisi var, Avey qoruğunun Damcılı filialının 800 hektar ərazisi var və Qazax rayonuna gələn qonaqlar, turistlər, şəhərdə yaşayan elə qazaxlıların özləri gələndə ilk öncə onların görmək istədikləri yer Göyəzən dağı olur, Avey qoruğunun Damcılı filialı olur, Damcılı bulağı olur. Gələn qonaqlara qoruq haqqında, abidələr haqqında məlumat verilir. Bununla yanaşı bizim özümüzün 3 dildə flyerlərimiz var ki, üzərində qoruğun tarixi abidələrinin şəkilləri rus və ingilis dilində məlumatlar və gələn qonaqlara həmçinin onlar da paylanılır. Qazax rayonunda 3 dünya əhəmiyyətli abidə var. Onlardan biri Damcılı yaşayış düşərgəsi məhz qoruğun Damcılı filialındadır. Həm də xüsusi bir özəlliyi odur ki, bu ərazilər qədim insan yaşayış məskənlərdir. Bugünkü gün bizdə hal-hazırda elmi tədqiqatlar, arxeoloji qazıntılar gedir və bu da bir daha təsdiqini edir. Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Qazax.